Sentyabrın 1-dən 2-sinə keçən gecə şimal bölgəsindən yağan güclü yağış nəticəsində yaranan selin Quba-İspik-Xnalıq yolunda yaratdığı fəsaddlar aradan qaldırılır. Fəsaddların aradan qaldırılması üçün Azəravtəyol Açık Səhmdar cəmiyyətinin ağır texnikası və canlı qüvvəsi əraziyə cəlb olunub. Əraziyə baxış zamanı məlum olub ki, yolun 29-cu və 36-cı kilometrliyində Qudiyalçay üzərində yerləşən körpülər qəzalı vəziyyətə düşüb. Körpünün istinat divarları və dayaqları zədələnib. Ümumilikdə sel suları yolun 29-cu kilometrliyindən 57-ci kilometrinədək olan hissəsində ciddi fəsadlar törədib. Hazırda mütəxəssislərin iştiraki ilə 29-cu kilometrlikdəki körpüdə bərpa işləri aparılır. Havanın yağıntılı, çayda suyun səviyyəsinin hələ də yüksək olması iş prosesini çətinləşdirir. Bununla belə yolda avtomobillərin hərəkətinin tez bir zamanda bərpası üçün işlər sürətləndirilib. Quba-Xnalıq yolunda selin fəsaddlarının aradan qaldırılması üçün görülən işlər çərçivəsində bəzi yerlərdə yolun genişləndirilməsi üçün qayaların partladılması da həyata keçirilə bilər. Bununla əlaqədar Azərhavtəyol Açık Səhmdar cəmiyyətinin mütəxəssisləri əraziyə baxış keçiriblər. Hazırda Xnalıq istiqamətində gedən sürücülər alternativ olaraq Alpan-Susay-Xnalıq yolundan istifadə edirlər. Ül Təkcənəliyeva, Binəli Tosayev, Dünya TV.